Qarabağda atəşkəsə nəzarət edəcək Türkiyə hərbçiləri Azərbaycana çatıblar. Rusiya və Türkiyənin qurduğu ortaq mərkəz yanvar ayının ilk həftəsində fəaliyyətə başlayır. Türkiyə hərbçiləri ortaq müşahidə mərkəzində generalın komandanlığı altında xidmət edəcəklər. Əvvəl 25-ə yaxın əskərin ortaq mərkəz üçün Azərbaycana gəldiyi məlum olub, ancaq sonradan bu rəqəmin 60-a çatacağı bildirilib. Atəşkəsin pozulması ilə bağlı hər hansı bir hadisə baş verəcəyi təqdirdə həm Moskva, həm Ankara, həm də Bakı və İrəvanla birbaşa əlaqə qurulacaq və atəşkəs şərtlərinin qorunması üçün səylər göstəriləcək. Bölgədəki yoxlamalarla yanaşı Türkiyə hərbçiləri Azərbaycan silahlı qüvvələri ilə əməkdaşlıq çərçivəsində humanitar yardım və minalardan təmizlənmə fəaliyyətlərində iştirak edəcəklər.